Bunu asanda heç olmasa düzgün aslında. Yox, fırını ona görə. Yox, bu fırlanmayıb. Bu bayrağımızdır, bizim qürur mənbəyimizdir. Hə, tərsini asıblar. Hə. Əlbəttə ki, tərsini asıblar. Yaşıl yuxarı, aşağıdadır, göy yuxarı. Ya onsuz da biz görürük ki, bu ölkədə zaten her şey tərsindən gedir. Bəlkə siz onu nəzərə alıb bunu belə eləmişsiniz. Xahiş edirəm bunu düzəldəsiniz. Sən canı üzülürsən. Sən mənə bayrağı eləmə. Bu hamımızın. Sən canı, Mema, bayrağı mənə problem eləmədən. Nə olanda dəyişirəm. Bu hamımızın qürur mənbəyidir. Yaxşı dəyişirəm. Tut mehmandır. Yaxşı da. Buyurun, düzəlin. Dəyişirəm. İstəyirsiniz, mən düzəlin. Yox, mən üçün dəyişirəm. Yox, mən dəyişərəm. Yox, dəyişmirəm.